Mikenadakı təpədən bir qədər aşağıda Mikenalıların böyük Mikenə qalası var. Tunç dövründə Yunan materik xalqı İtaliyadan Şimali Afrika'ya qədər ticarətlə məşğul olmuşdular. Buradakı bir təpənin içərisində Atrey xəzinəsi və ya Agamemnonun qəbri olaraq taninan böyük bir məzar var. İndi baxdığımız qəbir növünə Tollos və ya Arapete qəbri deyilir. Bu, Mikenada tapılan iki növ məzardan biridir. Daha böyük olanı budur. Digər isə şaхта qəbirləri adlanır. Tolos isə həqiqətən monumentaldır və ən böyüyüdür. Toloslar Mikenə tarixində daha əvvəllərə gedib çıxır. Bu qəbirlər oradakı idarəçiliyin gücünü göstərir. Təpənin içinə zərifcə kəsilmiş böyük daş blokları hazırlanan bir keçiddən istifadə edərək giririk. Bu daşların bəziləri o qədər böyükdür ki, insanların onları hərəkət etdirə bildiyini təsəvvür etmək çətindir. Hazırda üstü boş görünsə də, keçmişdə üzərində oymaları var idi. Bəlkə də relif heykəlləri də vardı. Eyni zamanda oradakı daş növləri daha incə, daha dekorativ idi. Gəlin artıq içəri girək. İndi giriş yolu olan dromos-a daxil oluruq. Hər iki tərəfimizdən yüksələn divarlar görkəmli və təntəraxlı bir məkan hissi yaradır. Təntənəli bir aura var, sanki dünyanın içərisinə daxil oluruq. Yuxarı doğru bir qalxma var. Giriş yuxarı doğru getdikcə daralır. Girişdən yuxarı doğru gedən bu ağır lintel daşına baxın. 2 hissədən ibarətdir və ağırlığı təxminən 100 tondan çoxdur. Linteli yuxarısında gördüyümüz tornuz növü konsol adlanır. Daşlar yuxarı çıxdıqca bir-birinə daha da yaxınlaşır. Beləcə bir üçbucaq meydana gəlir. Mikenadakı Aslanlı qapıda bu boşluq bir relif heykəli ilə doldurulmuşdur. Amma burada elə deyil. Bu kobud yörğünün yanında kompleks daşlarda mövcud idi. Bunların bəzilərinin Misirdən idxal olunduğunu bilirik. Hər iki tərəfdə də bəzədilmiş sütunlar var. Bu sütunların bəziləri hazırda Afinadakı Arxeologiya Muzeyindədir. Naqşlara baxsaq Zigzag şəkilli, spiralvari və V hərfinə bənzər formalar var. Bu çox təmtəraqlı bir məkan idi. Bunu hazırlamaq üçün böyük bir xəzinə xərclənib. Mikenalıların qəbrlərinə, öllərilə birlikdə xəzinələrini də basdırdıqlarını bilirik. Ancaq bu qəbrlər indi talan edilib. İndi Astanadayıq. İçərinin sərinliyi hiss olunur. İçərisi boş, qaranlıq və nəhəngdir. Giriş olduqca uzundur. 4 və ya 5 metr dərinliyindədir. Bura təhlil olanda giriş qapısından və sağdakı faktiki dəfin kamerasının yanı xarici olmaqla tamamilə dairəvi olan bir yerlə rastlaşırıq. Bəzi memarlıq tarixçiləri divarlardakı oymaqların öküz fiqurları olduğunu düşünürdülər. Bu otaq olduqca yüksəkdir. Bu dərəcədəki geniş qübbəli bir yer yaratmaq əsl mühəndis bacarığıdır. Burada sütun və lintel memarlığından yox, dairəvi tağlı məkanların tikintisindən bəhs edirik. Romadakı Pantheonun tikintisinə kimi min ildən uzun bir müddət bura ən böyük qübbəli məkan idi. Burada konsol texnikasından istifadə olunub. Daşlar yuxarı doğru daralacaq şəkildə üst-üstə düzülüb. Elə bir bucaq altında tikint edilib ki, qapaqdakı daş zirvəyə doğru hamar bir şəkildə yerin alıb. Bu məkanın eni və hündürlüyü demək olar ki, bərabərdir. Yəni burada həqiqətən də bir mükəmməllik hissiyatı var. Bu dairəvi qübbəli məkanın burada dəfn olunan insan üçün böyük bir mənası olduğu olduqca aydındır.